Son dəqiqə. Müğənni Vəfa Şərifovadan sonra Afət Fərman qızı da itinə baxıcı axtardığını bildirib. İki dil bilsin, ali təhsili olsun, 1500 dollar maaş verəcəm. Afət Fərman qızı bu açıqlaması ilə müzakirələrə səbəb olub. Sizin xəbərin show.az-a istinadən bildiririk ki, sosial şəbəkələrdə iti ilə Dəst Game-də videosunu paylaşan müğənni itinə baxıcı axtardığını açıqlayıb. İtimə baxıcı axtarıram. Rusiyada yaşaya bilməsi üçün sənədləri qaydasında olsun, ali təhsili olsun, ən azı iki əcnəbi dil, rus və ingilis dillərini bilsin. İlkin maaş 1500 dollar olacaq. Baxıcının işi iti gəzdirmək, təmizliyinə baxmaq, vaxtı-vaxtında həkim müayinəsindən keçirmək və həftədə bir dəfə yaxud ayda 2-3 dəfə xüsusi brend mağazalarından itimə geyim almaqdan ibarətdir. İtimlə dəst geyinməyi xoşlayıram. İtimə baxacaq adam bunu nəzərə almalıdır. İkimiz də Zeynos Face-dən geyindiyimiz geyimlərdə videomuzu çəkmişik. Sonraki aylarda görsəm ki, itimə yaxşı baxır, maaşı 2000 dollara qaldıracam, deyə bildirmişdir statın sonu.